Salam yoldaşlar, bugün 9. sinif buraxılış imtihanında keçirilmiş sualların izahına baxırıq. Deməli 1 may 2022. Yenə belə deyək, suallar, yığma suallarda ola bilər ki, hansı suallarda səhvlər olsun. Birinci sual belədir. Əbob 30-36-nı hesablayın. Əbob 30-36 bərabərdir sual. Nə edirdik? Biz vuruqları ayırırdıq. 30-u başlayıram ardıcıla sadədlərə bölməyə. 30-u 2-yə bölürəm 15. 15-i 3-ə bölmək olur edir 5. 5-i 5-ə böldüm 1. 36-nı da vuruqları ayırıram 2-yə bölürəm 18. 18-i 2-yə bölürəm 9. 9-u 2-yə bölünmür 3-ə bölürəm edir 3. 3-ə böldüm 1. Əbob tapanda nə edirdik? Biz belə bir sadə deyiliş qaydamız var idi. Naturalitlər dərsinin izahı kanalda var, girib buradan baxa bilərsiniz. Hər ikisində olan vuruqların azını götürürdüm. Məsələn, 5 vuruğundan ümumiyyətlə götürməyəcəm, çünki 36-da 5 vuruğu yoxdur. 2 vuruğundan 1 dənə 30-da var, 2 dənə 36-da var, biz 1 dənə 2 götürürdük. 3 vuruğundan 1 dənə 30-da var, 2 dənə 36-da var, biz 1-in götürürdük. Olur 2 üçün 2 vuru 3, 6. Yəni bu ədədlərdən bu 6-dır. İkinci sual. A bərabərdir 3-ün kvadratı, B bərabərdir 5-in kvadratı. Bizdən B çıxanı soruşurlar. B çıxa elə 5-in kvadratı çıx 3-ün kvadratı kimi yazsaq, müxtəsər vurma düsturuna görə bu 5 çıx 3 ya da 5 üstə 3 kimi, yəni hasilləri kimi göstərmək olar. 5 çıx 3, 2, 5 üstə 3, 8, 2-nin 16. Cavab olur 16. Üçüncü suala baxıram. Üçüncü sualda ABCD bərabər yanlı trapesiyası verilib bizə. CH hündürlük BC isə 6-dır. Deməli CH hündürlüyüdür, BC isə 6-dır. Orta xətt MK 16-ya bərabərdir. Deməli MK orta xətti 16-dır. Bizdən HD-ni soruşurlar. Böyük oturacağa gəlin B deyək. Orta xətt 16 olduğuna görə kiçik oturacaq, üstə yəlinsin, böyük oturacaq, bölünsün 2, 16 olmalıdır. Bu, orta xəttin tərifidir. 2-ni 16-ya vurdum, 32. 32-nin 6-sını çıxdım, elədir, 26. Deməli, böyük oturacaq, 26-dır. Bərabər yanlı trapesiyada bu hissə elə nəyə bərabər idi? Oturacaqlar fərqinin yarısı. 26-dan 6 çıxdım, böldüm 2-yə. Bu da neyin yer? 26-dan 6 çıxdım 10, 2-yə böldüm 5, yəni bu isə olur 5. Keçirəm 4-cü suala. 4-cü sualda A üstə B bərabərdir 2, AB bərabərdir 0, onda 6 olarsa A kubu üstə B kubun bizdən soruşurlar. Bunu uşaqlar bəzən düsturun əzbərliyirləri ilə yazırlar, amma biz bunu belə yazırıq. Müxtəsər vurma düsturunu tətbiq edirik. Müxtəsər vurma düsturunu aydındır ki, bu formada açılır, kublar cəmi. Sonra belə bir şey edirik. A kvadrat üstə B kvadratın əvəzinə A üstə B-nin kvadratı yazıram. Amma bunun içində 2AB var. Misalda isə çıx AB var. Mən buradan 2AB çıxmalıyam. Çünki artıqdır. Bir dənə də çıx AB var idi. İçərisinə 3AB çıxdım. Və mötərizən vurbaçanda nə olur? A üstə B-ni, A üstə B-nin kvadratına vuranda olur A üstə B-nin kubu. Çıx 3AB vur A üstə B. Yəni uşaqlar bunu belə əzbərləyirlər ki, A kubu üstə B kubu, bunun kubu çıxılsın, 3 vurulsun, bu vurulsun bu. Yəni birincinin kubu çıxılsın, 3 vurulsun, cəmi vurulsun, hasil. Belə əzbərləyən var, amma bunu məncə əzbərləməyə ilə bir mənası yoxdur. Müxtəsər vurma düsturunu açmağı bacarırıqsa bu misalı həll edərik. 8 çıx, 6-nı 0,6-ya vuranda edir 3,6. 8-dən də 3,6 çıxanda edir 4,4. Keçirəm 5-ci suala. Yazılıb ki, 10x çıxılsın, 5y bərabərdir 20 düz xəttənliyindən. Ordinatı 5 olan nöqtənin apsisini tap. Ordinatı 5 olan nöqtə demək, y-in yerinə 5 qoymaqdır. O zaman 10 vur x çıx 20 bərabərdir 25. 10x çıx 5-i 5-ə vuranda 25. Burada misalın özündə də 20 idi. 20 ilə 25-i topladım 45. 45-i də 10-a böldüm. Apsis oldu, yəni x oldu. 4,5. 6-cı suala baxaq. Ölçüləri 200,
250 ve 350 santimetre olan tahta parçalar var. Bu tahta parçalar üstü elə kesmelidir ki, hamısı eyni ölçüde olsun. Her kesime 10 saniye vaxt ayırsa, usta bu işe ne kadar vaxta bitirer. Yani bu tahtalar usta elə kesmelidir ki, usta elə kesmelidir ki, yəqin ki burada en az ne kadar vaxt deyir. Çünkü bunları çox hissiyaya bölmək olar. Bunları 50-50 hissiyaya da bölə bilərsən, 10-10 hissiyaya da bölə bilərsən. Ama buradaki məsələ yəqin ki, usta en az vaxtdan söhbət gedir. En az vaxta bölmək, onda en büyük hissələrə bölməliyəm. Deməli, mən bunları beraber en büyük hissələrə bölməliyəm ki, mən bu ədədlərin əbobunu tapmalıyam. Aydındır ki, hər biri 50-yə bölünür bu ədədlər. Elə bunların əbobunu 50 deyirik. Məsələn, 250-yə böldüm 4, yəni 250-dən 50-yə böldüm 5, 350-dən 50-yə böldüm 7. Artıq 2, 5 və 7 də qarşılıqlı, 4, 5, 7 də qarşılıqlı sadədir. Yəni bunları ən böyük 50-50 hissəyə bölə bilərsən. 200 santimetrlik bir şeyi 50 santimetr, 50 santimetr hissəyə bölmək istəyirsənsə, təbii ki 4 dənə hissə olacaq. Deməli 4 hissə bunda, 250-ni 50 yerə böləndə 5 hissə, 350-ni 50-50 yerə böləndə 7 hissə. Aydındır ki bir şeyi 4 hissəyə bölmək istəyirsənsə, deməli, baxın, 250 santimetrli şeyi 50-50 hissiyelere bölende 4 tane böyle hisse yer alacak. Sen bunu 50-50 hisselere bölmek istiyorsan 4 hissenin yaranması için 3 defa kesmelisin. 3 defa kesmeliyim. 5 hissenin yaranması için 4 defa kesmeliyim. 7 hissenin yaranması için 6 defa kesmeliyim. Yani hisselerin sayı kesimlerin sayından bir vahid çok olurdu. Eğer 4 hisse varsa 3 defa kesmişim. Deməli, mən 7 üstü 6 veya usta bunu 13 defa kesim etmelidir. Misalda deyir ki, deməli, bir kesime 10 saniye vaxt ayırır. 13 kesime olacak 130 saniye. Yani sualda qeyri-müəyyənlik de olabilir. Dediğimiz gibi suallar tam doğru olmayabilir. Siz de doğrusunu şerhlerde qeyd edersiniz. Zahmet olmasa. Çıxılsın 27 beraberdir 0 tənliyinin köklərini tap deyir. Sən bunu V ilə tapa bilərsən. Diskriminantla da. Diskriminatora B kvadratı, yəni 36 üstə 4AC'dir. 36 üstə, yəni 4 dənə 27 neçə eləyir? 80. Bu da 28. 108. Diskriminant olur 144. Köklərinizi taparıq. Bu ədədin əksi, yəni 6. Bir dəfə topla, bir dəfə çıx. Kök altında 144, yəni 12 böl 2. Yəni 2 vur A'ya da, bunun A'sı 1'dir. 18'i 2'ye böldüm 9. 6'dan 12 çıxdı. Mənfi 6, 2'ye böldüm mənfi 3. Yəni köklərin biri, deməli, 9'lu biri mənfi 3. Bununla da misal bitdi. 8-ci sual. 8-ci sualda bir sadə bərabərsizliyi verib, deyir bunu həll edin. Mənfi x atdım sağ tərəfə, oldu müsbət x. O zaman işarə belə dəyişdi. 3'ü də sol tərəf atanda 6 çıx 3 olur. Bərabərsizliyin həlli nədir? 3'dən böyük hər şey 3 müsbət sonsuzluq. 9-cu misalda A çıxılsın modul A bərabərdir 0. AB kubu kiçikdir 0 olarsa aşağıdakilərdən hansı doğru olduğu soruşulur. Deməli A böyüdür 0, B böyüdür 0. A böyüdür B ve Y bəndi de A kiçikdir B. Bu variantlarda yanlışlar da ola bilər. AB kubu mənfidirsə bu ne deməkdir? Eğer A, gəlin birinci buradan yola çıxaq. Buradan modul A bərabərdir A yaranır. Yəni hansı ədədlərin modulu özlərinə bərabərdir? Ya sıfırın ya da müsbət ədədin. Yəni A'mız ya sıfırdır ya müsbət ədəddir. Eğer A'mız sıfır olsa bu hadisiyet sıfıra beraber olur. Sıfırdan küçük olmaz. Deməli mütləq A sıfır deyil, müsbət. Yəni modul A'ya bərabərdirsə deməli A'mız müsbət. A'mız müsbətdir. Müsbəti nəyə vuranda mənfi olar? Təbii ki mənfiyə. Yəni B kubu mənfi olmalıdır. B kubunun mənfi olması için de B mənfi olmalıdır. Yəni A müsbətdir, B mənfidir. A bəndi doğrudur, B mənfidir, xeyir. A B'dən böyüdür, doğrudur. Və D bəndində nə veriblər? A B böyüdür 0. Biri müsbət, biri mənfidirsə yanlışdır. A B'dən kiçikdir, yanlışdır. Burada çox güman, deməli,
dediğimiz için uşaqlar cavablar deyəndə hər səhv eləyiblər. Yəni burada A müsbətdir şərti doğrudur. Həm də A B-dən böyükdür şərti doğrudur. Çünki B mənfi ədəddir, A müsbət ədəddir. 9-dan sonra 10-cu sual. 10-cu sualda x1 və x2 x kvadratı üstə gəl 8x üstə gəl 4 bərabərdir 0 tənliyinin kökləridir. Bizdən tələb olunur ki, x1-in kvadratı üstə x2-nin kvadratı üstə 2x1 x2 böl x1-in kvadratı vur x2-nin kvadratını hesablayın. Fikir versəz, yuxarı x1 üstə x2-nin kvadratıdır və cüt dərəcənin kök altında x1 üstə x2-nin kvadratından modulda x1 üstə x2 çıxır. Bu isə x1 vur x2-nin kvadratıdır. Bundan isə modulda x1 vur x2 çıxır. Viyyətə görə tənliyin köklər cəmi mənfi b böl a-dır. Yəni bunun mənfisi böl 1. Yəni mənfi 8 böl 1 mənfi 8 edir və moduldan müsbət çıxır. Hasili isə c böl a-dır. Bunun a-sı 1-dir, c-si 4-dür. Oldu 8 böl 4, cavab 2. 10-cu sualdan sonra keçirəm 11-ə. 11-də deyir ki, n-in hansı ən böyük tam qiymətində, yəni n maksimum olmalıdır və tam ədəd olmalıdır. N böl 12 kəsir, düzgün kəsirdir. Düzgün kəsir olması üçün n ədədi nə olmalıdır? 12-dən kiçik olmalıdır. 12-dən kiçik ən böyük tam ədəd hansıdır? 11. Keçdim 12 nömrəli sualı. Torbada n sayda qara, n dənə nə var? N dənə qara, 5 dənə mavi, 5 dənə mavi və 3 dənə sarı top var. Qutudan qara və sarı top çıxarılması hadisəsinin ehtimalı onda 5-dir. Bir dəfə top çıxarılır yəqin ki, və olmaz, bu çox güman və ya olar. Qara və ya sarı. Qara və ya deməli sarı ehtimalı 2-də 1-dir, n-i tap. Ümumən, əlini atdın torbaya, təsadüfən 8 üstə gəl n dənə top çəkib çıxarda bilərsən. Qara çəkmə hallarının sayı n dənədir. Sarı çəkmə hallarının sayı 3 dənədir. Yəni, qara olması 8 üstə n-də n, sarı olması 8 üstə n-də 3. Və ya dediyinə görə, qara da olsa olar, sarı da olsa olar, bu halları biz toplayırıq. Bunlar uyuşmayan hadisələrdir. Bunları topladıq ehtimalları tapanda və bu ehtimal 2-də 1-dir. Çarpaz vuranda 2n üstə 6 olur, 8 üstə n, buradan da n bərabərdir. 2 alırıq. Keçirəm 13-cü sual. 13-cü sualda bizə nə deyirlər? Belə bir sistem tənliyi verilib. 2xy üstə gəl 4y kvadratı bərabərdir 21. Bir də x üstə y bərabərdir 3. Bizdən istəyirlər y-ın kvadratını. Diqqət yetirsən, burada bir dənə x üstə y-ın kvadratı var. Amma x üstə y-ın kvadratında 1 dənə y kvadratıdır. Burada isə 4 dənə y kvadratı, yəni burada 3 dənə y kvadratı artıq qalır. Bərabərdir 21. X üstə y 3 olduğundan kvadratı 9 olur. O zaman 21-in 9-un çıxanda 12 qalır. 12-ni də 3-ə böləndə y kvadratına 4 qalır. Cavab oldu 4. 14-cü misal. A bərabərdir 5, 6, 7, 8 çoxluğu. B bərabərdir, deməli, 6, 7, 8, 9 elementlərdən ibarət bir çoxluqdur. Birləşməsində neçə element var? Birləşməsini götürəndə çoxluqdakı elementlərin hamısını bir yerə yığırdım. Məsələn, A-da 5 var, bura yazdım. A-da 6 var, yazdım. A-da 7 var, yazdım. A-da 8 var, yazdım. A ilə işim bitdi. B-də 6 var, artıq bura yazmışam. B-də 7 var, bura yazmışam. B-də 8 var, bura yazmışam. B-də 9 var, onu da bura yazdım. Nə qədər element oldu? 3, 4, 5. Cavab nə olur? Cavab olur 5. Keçirəm 15 nömrəli sualı. Sual belədir ki, işin 30%-i görülübsə, 30%-i görülübsə, hansı hissəsi görülməmiş qalır? 30%-i görülübsə, təbii ki, 70% nə olub? Görülməyib. 30% görülübsə, 70% görülməyib. 70% isə %70 hissə, yəni 0,7 hissə. Deməkdir, cavab olur 0,7 hissə. 10-cu sualda 2 dənə D1, D2 paralel xəttləri verilib. Bu xəttlər paraleldir və götürülüb belə bir, bura alfa, bura isə beta yazıblar və alfaya 110 deyiblər, betanı istəyirlər. Bu təməl qaydadır, yəni bunu biz
öyrənirik. Öyrənirik ki, bunlar bu bucaqla baxın, bu bucaq uyğun bucaqdır. Məsələn, sən bu dördlüyü, dört tane bucağı götürürsən belə olduğu kimi atırsan bu dördlüyün üstünə, üst-üstə düşən bucaqlar eyni bucaqlar. Məsələn, beta ilə bura düşür üst-üstə. O zaman beta da 110 olur. Cavab olur 110. Məsələn, bura 70 olur, burada da 70 olur. Bura 110 olur, burada 110 olur. Bura 70 olur, burada 70 olur. İndi alfa ilə beta uyğun bucaqlardır. Onlar bərabərdir. Hər biri 110 oldu. Keçirəm 17-ci suala. 17-ci sualda polipedin ölçülərini verib 3 cm. Deməli 2-də 1 cm və 5-də 3 cm deyil həcmini tap. Polipedin həcmi AB haş düsturuna hesablanır. Yəni onun 3 əsas tilinin uzunluqlarının hasili. Bunlar da bir-birinə vuranda nə olur? 9 bölünsün 10. Yəni 0 tam 10'da 9. 18-ci sual. 2 üstü kök 2-nin üstü kök 8. Qüvvətin qüvvətini hesablayanda qüvvətlər bir-birinə vurulur. Kök 2-ni kök 8-ə vuranda edir kök 16. Kök 16-dan 4 çıxır, 2 üst 4 isə 16 edir. 19-cu sual. 19-cu sualda bizə belə bir üç bucaq təqdim olunub. Yəni bunu burada yazaq. 19-cu sualda bizə belə bir üç bucaq veriblər, sonra buranı uzadıblar. Şəkildə buranı bura bərabər çəkiblər. Sonra buradan bir xətt çəkilib. Bura bura bərabərdir. Bura x yazıblar. Bura isə 55 yazıblar. Göründüyü kimi x-i soruşur. Göründüyü kimi bu üç bucaq bərabər yanlı üç bucaqdır. Bərabər yanlı üç bucaqdan təpədən endirilən hündürlük həm də nə idi? Həm daha doğrusu burada median endiriblər təpədən. Təpədən endirilən median həm də hündürlük idi, həm tənbölə. Yəni bura 55 olduğundan tənbölənin xassəsindən burada 55 olur. 110 180-dən 110 çıxanda x-ə qalır 70 dərəcə. 20-ci sual. 20-ci sual deməli bir vətər çəkilib, çevrənin mərkəzi ilə bu nöqtələr birləşdirilib, sonra bu nöqtələr birləşdirilib. Bura yazılıb alfa, bura yazılıb beta və alfa betadan 60 dərəcə azdır, qammanı soruşurlar. Yəni alfa betadan 60 dərəcə az olması o deməkdir ki, betadan alfanı çıxanda edir 60, qamma bərabərdir sual. Yəni aradakı fərq 60 dərəcədir. Bizdən qammanı soruşurlar. Burada belə deyək, məsələn, qammanın soruşması üçün bura sabit saxlamsan, betanı götürüb belə də verə bilərsən. Yəni beta ilə qamma arası, alfa arasındakı əlaqənin qammaya heç bir aidiyyəti yoxdur. Ona görə burada çox güman bu hissəni bu hissəyə bərabər nəzərdə tutublar. O zaman burada olur alfa. Üç bucağın daxili bucaqlar cəmini öyrə beta üstəyəl 2 alfa bərabərdir 180-dir və axı beta üstə 2 alfa 180-dir. Betadan da alfa çıxanda 60 eləyir. İndi yuxarıdakı tənliyidən aşağıdakı tənliyi çıxıram. Betalar islah olunur. 2 dənə alfa ilə alfanı topladım. 3 dənə alfa. 180-dən 60 çıxdım. 120. Alfa elədiyi 40. Alfa 40 olduğundan beta olur 100. Çünki 60 ondan alfa üstə 60 gələndə beta. Beta 100-dürsə yoldaşlar, onda bu qövsünə qədər eləyir? Betanın 2 mislidir. Bu qövs eləyir 200. 360-ın 200-ün çıxanda bura qalır 160. O qövs 160-dırsa, təbii ki, mərkəzi bucaq da həmin qövsə bərabərdir. Olur 160. 21-ci sual. 21-ci sualda A, 7, 3, B, A, mənfi 2 nöqtələri O, Y, oxuna nəzərən simmetrikdir. O, Y, oxuna nəzərən simmetrik dediyindən yenə burada məncə düzgün olmayan bir şey var. Çünki O, Y, oxuna nəzərən simmetrik dedikdə A-nı O, Y, nəzərən simmetrik çevirdikdə A-nın deməli Y yerində qalır X-i əksinə çevirir. X-i olur mənfi 7. O zaman B, yəni burada A, 7, 3 ola bilməz də A, 7, mənfi 2 olmalıdır. A, 7, mənfi 2. Yəni bunların Y-ları sabit qalır. O, Y-ı oxuna nəzərən simmetrik çevirdikdə Y sabit qalır. X 7-dən keçməlidir mənfi 7-yə. A-ya keçib, deməli bizim bunun X-i 7 idi, olmalı idi mənfi 7. Bu da deyir ki, X-i A olan nöqtəyə keçib, deməli A-mız mənfi 7-dir. 22-ci şəkil. 22-ci şəkildə bizə bir deməli düz bucaqlı təqdim olunub. Bu düz bucaqlı da burada 90 dərəcəli bucaq verilib.
Sonra bura x, bura 6 deyilib, bura 30 dərəcədir. Tələb olunan x-i tapmaqdır. Deməli, əvvəlcə buradan yola çıxaq. 30, 90 məcburan bura 60 dərəcə olur. 30-un qarşısındakı kate hipotenuzun yarısıdır. Yəni 90-ın qarşısındakı 6-nın 2 misli oldu 12. 12 olduğundan 60-ın qarşısındakı isə 6-nın kök 3 mislidir. Bura isə 6 kök 3-dür. İndi məsələn gəlin bu üçbucağa baxaq. Bura 30 dərəcədir. O zaman məcburən bura 60 dərəcədir. 90 dərəcə düz bucaqlı olduğuna görə o zaman bura qalır 30. Yenə 90-ın qarşısında, yəni hipotenuz 6 kök 3-dürsə, mən bu üçbucağa baxıram. 60-ın 30-un qarşısındakı 6 kök 3-ün yarısı olur. Yəni bura olur 3 kök 3. 60-ın qarşısındakı, yəni bura 30-un qarşısındakı, yəni 3 kök 3-ün nəyi olmalıdır? Kök 3 misli. Kök 3-ü kök 3-ə vuranda 3, 3-ü də 3-ə vurdum 9. Yəni bura neymiş? 9. Bütöv 12 idi. 9-u bura qaldığından x-ə məcburən qaldı 3. 22-dən sonra gəlir 23-cü sual. 23-cü sualda üçbucağın daxilində bir paralel M, N xətti veriblər. AC tərəfinə paralel. B-dən N-ə 6-dır. M-dən N-ə 4-dür. Və N-dən S-yə 18-dir. Tələb olunan şey AC-ni tapmaqdır. Bu paralel xətti olduğundan bu üçbucaqla böyük üçbucaq oxşardır. Gəlin balaca üçbucaqdan baxaq. Balaca üçbucaqda bu nöqtə qoyduğum bucağın qarşısındakı 4, böyük üçbucaqda nöqtənin qarşısındakı AC. Balaca üçbucağın bu sağ tərəfi deyək də, yəni aydındır ki, bu bucaqda paralellikdən bu bucağa bərabərdir. Balaca da iki xəttin qarşısındakı tərəf 6, böyükdə iki xəttin qarşısındakı tərəf 24-ə nisbətidir. O zaman AC nə olur? 4 vuru 24 böl 6, bu da eləyir 16. 24-cü sual. 2 aylık mouse, notebook, scanner və printer satışının sayı göstərilib. Bir dənə bizə sxem təqdim olunur. Burada satışlar göstərilib. Sual verir ki, yanvar ayında satılan mouse və notebook sayı, fevral ayında satılan scanner və printer sayının neçə faizini təşkil edir? Deməli, bizə belə bir sxem verilib. O sxemə baxırıq. Görürük ki, belə deyək, yanvar və fevral. Burada yanvar və fevral yazılıb. Belə hissələrlə təqdim olunub bizə. Ən uzunu budur. Belə hissələrlə. Deməli, yəni bu cədvəli bura çəkincə onların qiymətləri sayılarını deyək. Məsələn, cədvəldən printerin satışı yanvar ayında printerlə şeyin ümumi satışı, printer satışı 2 aylık mouse, notebook, scanner ve printer satışının sayı gösterilir. Yanvar ayında printerden demeli 30 tane, fevralda ise printerden ne inibler? 50 tane satıblar. Cəmi printer yanvar, fevral. Budur satış. Sonra notebook'tan yanvar ayında, bu yanvar olsun, bu da fevral. Notebook'u yanvar ayında satıblar 20 dənə, fevralda isə yanvar ayında 20 dənə, fevralda nəsini satıblar? Fevralda gəlib 60-a çıxıbsa, o zaman fevralda 40 dənə satıblar. Burada da gəlib 50-yə çıxmışdı. 50-yə çıxmışdı, 20-sini orada satıblarsa 30-u buradadır. Sonra Skyner'i yanvar ayında satıblar. Skyner'de 40 tane. Fevral ayında ise 30 tane. Mouse'u ise yanvar ayında satıblar 10 tane. Fevral ayında 65 de sərf edememse bu. 10 tane ise gelir 55 tane. İndi bizden talep olunan budur ki, yanvar ayında satılan mouse ve notebook sayı. Mouse ve notebook sayı, yəni 30. Fevral ayında satılan Scanner ve printer. Scanner ve printer sayını, yəni 60'dan, yəni 30 60'dan neçə faizini təşkil edir? A ədədi B'nin neçə faizini təşkil edilməsi için A'nı B'ye bölüb vururuq 100'e. Yəni atılan ədədlərə görə belə olmalıdır. Yəni yanvar ayında satılanları tapdım, fevral ayında satılanları tapdım. Bunun neçə faiz olduğunu soruşulurdu. 30'u böldüm 60'a, vurdum 100'e. Nəhayət, axırıncı sualımız
25. sual. Deyir ki, N-in natural qiymətlərində N üstə 8 bölünsün N kəsrinin aldığı qiymətlərin tam qiymətlərinin cəmini tap. Kəsrin aldığı tam qiymətlərində. Bu kəsr tam qiymətlər almalıdır. N-i N-ə böldüm 1, üstə gəl 8 böl N. N natural ədədi 8-i bölmək üçün 1, 2, 4 və 8 ola bilər. Bizdən N-in natural qiymətində bu kəsrin aldığı tam qiymətdir. Bizdən bu kəsrin tam qiymətləri, yəni verilən məsələdə ola bilsin ki, N-in tam qiymətləri cəmini istəyir. Onda bunları toplamalısan. 12, yəni bunu tam ədədə çevirən tam qiymətləri hansılardır? Bunlar toplamalısan. Amma mənə verilən sualda bunun aldığı tam qiymətlərin cəmini istəyir. Məsələn, burada N 1 olmalıdır. Onda kəsrimiz 1 üstə gəl 8 olur 9. Əgər N-imiz 2 olsa, 8 bölü 2 4, 4 üstə 1 oldu 5. Əgər N-imiz 4 olsa, 8 bölü 4, 2 üstə gəl 1, 3. Əgər N-imiz 8 olsa, 8 bölü 8 edir 1 üstə 1, 2. Bunların cəmi bizə nə verir? 19. Deməli, N-in natural qiymətində bu kəsrin aldığı tam qiymətlər bunlardır və onların da cəmi 19-dur. 19-dur. İnşallah növbəti videoları görmək üçün kanala abunə olun. Ümidvaram, ürəyiniz istəyən nəticəni əldə edə bilərsiniz. Sağ olun, özünüzə yaxşı baxın.